O ki səcdə eləyirsən, o ki namaz qılırsan. Namaz qılmağın özünün məsuliyyəti var. Namaz qılmır, deyirlər bu namaz qılmayandır. Namaz qılan olandan sonra sənə götürüblər mikroskopla baxırlar. Görüm harda bir səhvə yol verib onu böyüdək. Bu da namaz qılan. Namaz qılanlar belədir. Onların sözü məntiqidir. Namaz qılan da bir insandır, səhv eləyib. Namaz qılan yaxşı olsa qılacaqsan, pis olsa qılmayacaqsan, nə dəxli var namaz qılana? Sən Allaha bir təşəkkür eləyirsən. Sən Allaha bir təşəkkür eləyirsən, bir belə nimət verib. İndi biri təşəkkürü pis eləyir. Biri təşəkkür eləyəndən sonra özün pis aparır. Onun nə dəxli var bu mətləbə? Onların sözü məntiqidir. Amma biz namaz qılanlar,